Hər gecəm oldu kədər, qüssə fəlakət sənsiz. Hər nəfəs çəkdim hədər, getdi o saat sənsiz. Sənin o cəlb eləyən, vəslinə and içdim inan. Hicrinə yandı canım, yox daha taqət sənsiz. Başqa bir yarı necə, axtarım ey nazlı sənəm. Bilirəm sən də dedin, yox yara hacət sənsiz. Dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində sənətkar ailəsində dünyaya göz açmışdır. Təhsilini Gəncə mədrəsəsində almış, daha sonra mütaliə ilə özünü inkişaf etdirmişdir. Türk dilindən başqa ərəb və fars dillərini də mükəmməl bilirdi. Leyli və Məcnun əsəri ilə dünyaya çox tanınmışdır. Leyli Məcnun əfsanəsini yada salırım bir söhbət. Təkrarə nə hacət? O əfsanədir. Həm də o əfsanə ərəbə məxsusdur. Sən Nizami Hikmətə verə bilərsən, bu ürün məhəbbəti əbədiləşdirə bilərsən. Nəsihət dolu şeirləri hər yaş dövr insanlar tərəfindən günümüzə qədər sevilir. Şair 1209-cu ildə Gəncə şəhərində vəfat edib. Sənsiz və sevgili canan şeirlərinə Dahi Üzeyirin yazdığı romanslar müxtəlif ifaçılar tərəfindən bu günə də keyif olunmaqdadır. Özün gözəl ayətləri sevgili canan Olmuş bütün aləmdə səni şəninə şayan Gəl elə nəvaziş, gəl elə nəvaziş Mənə ver bu sələbi bilmən Çünki gözəlin bu səsidir aşiqə eysan Çünki Oh